Ateşkəs elan olundu, ondan bir gün keçmədi, Gəncəni bombaladılar. Özü də haran yaşayış massivləridir. Bugün də haranı vurdular, yenə də yaşayış massivləridir. Nə vaxt vurdular? Gecə saatlarında. Ki çox insanlar həlak olsun. Bu insanlığa qarşı cinayətdir. Və əgər beynəlxalq birlik Ermənistanı törədilmiş cinayətlərə görə məsuliyyətə cəlb etmək istəmirsə, necə ki Xocalı soyqırımına görə heç kim onları məsuliyyətə cəlb etməyib. Biz özümüz onları məsuliyyətə cəlb edəcəyik. Biz özümüz onların cəzasını verəcəyik. Özümüz onları cəzalandıracağıq. Və bizim cəzamız ədalətli cəza olacaqdır. Onlar ən ağır cəzaya layiqdir. Ermənistanın hərbi siyasi rəhbərliyi cinayətkarlardır. Və biz bu cinayətkarları cəzalandıracağıq.